Şah Süleyman Səfəvinin hakimiyyəti illərində Qızılbaş imperiyasında səyahətdə olan Fransalı səyyah Jean Chardin bu ölkənin əhalisi haqqında çox maraqlı qeydləri var. O yazır ki, Şeyx Səfiyə göstərdikləri yardım və imamiyyə dininə olan sədaqətlərinə görə Qızılbaşlar böyük nüfuz qazandılar. Saray və orduda rəhbər vəzifələrə keçdilər. Persiyalıların ordusu məhz onlardan təşkil olunmuşdu və elə bu səbəbdən bütün xalq Qızılbaş adlandırılırdı. Hansı ki bu ad ötən əsrdə türklərdə, hindlilərdə və tatarlarda qorxu hissi doğurmuşdu. Məhz buna görə türk dili ölkənin şimalında o qədər yayılmışdı ki, sarayda fars dilindən daha çox türkçə danışırlar. Yəni Qızılbaş dövlətinin yaranmasından bir müddət sonra artıq bütün imperiyanın xalqı da Qızılbaş olaraq adlandırılmağa başlamışdı.